Cərmə meydan açısına baxır, ötürməsi dəqiq alınmadı. Sabir Buqrin. Nəcəfov daha bir ötürmə, cərmə meydan açısına zərbə və gol! Əli Qurbani hesab açır. Başla dəqiq oynayır və topu Aqil Məmmədovun qapısından keçirir. Sabir Buqrin ardınca Kanı səhv etdi. Xəyal Nəcəfov isə dəqiq götürməkdir. Əli Qurbani də bu ötürməni qolla tamamlayır. Qayda pozulmayıb. Teylor Mütəllimov. Mütəllimov keçdi Cabir Əmirlini. Mütəllimovun ötürməsi cərmə meydançasına Xaçayev. Geri götürmə qüvvətli zərbə və qol! 2-0! İlk 2 qollu vurdu. Bax burada topu komandasına qazandırır ardınca. Teylor Mütəllimov cərmə meydançasına ötürmə. Xaçayevin əla ötürməsi və Əli Qurbaninin qarşı alınmaz zərbəsi. 2-0. Meydan sahibləri məğlub durumdadılar.